80000 sakinə xidmət göstərən Tovuz rayonunun Qovlar şəhər xəstəxanasına təbii qazın verilişi dayandırılıb. Səbəbi isə səyi ocağının Azərqaza olan borcudur. Şaxtalı hava şəraitində xəstəxananın qızdırılması üçün isə yalnız elektrik sobalarından istifadə edilir. Bu isə xəstəxananı elektrik enerjisi ilə təmin edən transformatorun tez-tez sıradan çıxmasına və nəticədə xəstələrin və həkimlərin soyuqda qalmasına səbəb olur. Malıyı gətirmişik. Müalicəyə görə də doktor deyir. Bataryalar işləmir. Çox soyuqdur, bəli. Çox soyuqdur. Oturmaq heç imkandır. Xəstədanın elə bil canını alır, canını. Eğer sudur, orada oturamıyorum bak, buz kimi. Suyuğa girer. Bir şey dene suyuğa girer. Xəstəxanamızda birinci qarın yağması ve kəsin suyuqların düşmesi istilik problemi yarattı. İstilik problemi belə oldu ki, yani xəstəxanamızın istilik təminatı çok azdır. Yani ataplinalarımıza, indi bilmirəm bu nə məsələdir, qaz verilmir, ona göre istilik təminatı ala bilmirik. Elektrik enerjisindən də çox istifadə edə bilmirik. Çünki transformator gücə düşür. Deməli, bu qar yağmasının əlaqədar olaraq var gücümüzlə işləyirik. İliyimiz yox dərəcəsindədir. Atapleniyalarımız keçən il işləyirdi. Bir il nə hadisədir bilmirik. Borcu ödənilmirdi adınlancaz. İstilik verilmir. Otaqlara elektrik peşlərinin qoyulması da tez-tez transformatorlarımızda işığı dayandırır. Yəni problemdir. İstiliklə istiliyimizi keçən ildən dayandırıblar. Yəni borc səhiyyə ödəmir, adınlancaz dayandırıblar. Dirək ki, yerimiz soyuqdur. Şəraitimiz çox zəifdir. Nəzərə alınmalıdır ki, bizdə yəqin ki, lazımı tədbirlər olunsun və xəstələrimizi qaydada qəbul edək. Cabir Məmmədov, Kamran Əskifaralı, Rüfət Tağıyev, Səs TV, Tovuz.